Çox gözəl bir anlar yaşayacağıq. Deməli, gəlin qardaşları, Hatəm qardaşı başda olmaqla, büyüsü olanları, əmsi olanları, xalası olanları, gəl onları bir gözəl alqışlayaq, qoxum qardaşı bir gözəl alqışlayaq. Xahiş edirlər ki, ancaq özləri gəlsin. Gözəl bir sürprizləri var. Qardaş mahnısında mən oxuyacağım. Bu musiqinin sədaları altında. Hazırsınız mı? Hə. Hazırdılar mı? Hazırsınız? Hə. Gözəl bir sürprizlər. Siz də telefonları hazırlayın. Bu ağın qəşəng işıqlandırın. Ay, sağ olun. Yeddi qardaşım. Yeddi qardaşdılar. Deməli, yeddi qardaşım bir bacısı. Ay Allah, elə mənim oxuduğum mahnılarda da eləmi, yeddi oğlum bir qızın olsun. Eyni elə o gördü, dediyim kimi. Ay, sağ olun. Nəsilin bircə qızı. Gəl, qardaşlayalım onu. Yeddi qardaşım bir bacısı. Ay, maşallah, ay Allah, nə gözəl aldı bu. Gəl, siz də çəkin, mən də qoyacağım öz səhifəmə. Gəl, çək, gəl, çək. Qəşəng çək. Deməli, bu sözləri də. Yeddi qardaşın bir bacısı. Yeddi qardaşın bir bacısı. Öslərdən üçün də hazırlayıram ki, ona belə təkrar edirəm. Doğrudan da çox maraqlıdır. Neçə illərdir mən toylardayam. Heç belə bir şeyə rast gəlməmişəm. Həmişə dildə deyirik, yeddi oğlum olsun, bir qızım olsun, belə-belə. Eyni, o cür nə? Qardaş bağımızı, buyursunlar qardaşlar.